Lənkəran şəhəri Balıqçılar qəsəbəsi Qızılağac Dövlət Təbiət Qoruğu ərazisində yanğın baş verib. Fövqəladə Hallar Nazirliyinin məlumatına görə yanğın söndürmə əməliyyatı Dövlət Yanğından Mühafizə Xidməti, Mülki Müdafiə Qoşunları, Xüsusi Riskli Xilasetmə Xidməti və Cənub Regional Mərkəzinin Müvafiq Qüvvələri və Ekologiya və Təbii Sərvətlər Nazirliyinin əməkdaşları tərəfindən həyata keçirilir. Yanğının söndürülməsini mütəmadi güclənən küləkli hava çətinləşdirir. İlkin məlumata əsasən təxminən 10 hektar sahədə quru ot, kol-kös yanır.